geliş. Örsen olma. Yaxşı? Ama onunla belə siz mənə qoşulsunuz. Düz deyil. Mən şəkil çəkdirəcəyəm. Siz mənə gələn il borcunu qaytaracaqsınız. Mənim 4 manatımı verəcəksiniz. Kim 5 alsa? Kim 5 alsa mən o 4 manatları alıb sizə verəcəm. Hə? Oldu? Bəli. İndi çəkin. Ah, bu sefer gelsene. Ben yok da. Sağ ol, sağ ol. Diğer misiniz?